Hacı Elşən Xəzər xanım Fatimə-i Zəhranın Həzrət Əli Əleyhissalamdan vidalaşmağı haqqında bir dənə şeir yazıbdır. Onu sizlərə çatdıraq. Gün çatdı vida vaxtıdır dünyaya əmoğlu. Lütf eylə başım üstünə sal sayə əmoğlu. Bülbül kimi əfqan eləmə qönçə solubsa, sən neyniyəsən ki bu ömür cami dolubsa. 9 il işimdə nəsə nöqsanım olubsa, sən eylə həlal duhtar tahaya əmoğlu. Ey tacı sər Fatimə, bu dərdə xitam ver. Ey tacı sər Fatimə, bu dərdə xitam ver. Ev əhli gərək hazır ola, böylə pəyam ver. Yanmış qapıda gözləyənin vardı salam ver. Mehmandır bugün xanı-i Zəhraya əmoğlu. Durmuş mələkül mövdu ki, ta izn ala səndən. Sonra ala o tanrı verən ruhu bədəndən. Vardır mı imamın nəsə son istəyi məndən? Artıq dönürəm aləmi mənaya əmoğlu. İllət budur, yoxdur qapı döysün sonra gəlsin. Bilmir necə etsin, necə gəlsin, hara gəlsin. Kim etdi qara ömrümü, ömrü qara gəlsin. Kafirdir o kəs, xaliqi yekdaya əmoğlu. Bir vaxt görərsən ki, çıxar can bədənimdən, bir dəstə mələk gəldi dalımcan vətənimdən, sən hadisəyi küçəni sorma həsənimdən, bu sir mənimlə gedirük baya əmoğlu. Bir söz deyəcəm yanma, əzizim, bu sözümdən, ruh bəndimi sən qoyma açsa Zeynəb üzümdən, gər olsa xəbərdar qızım qanlı gözümdən, qəm üz tutacaq Zeynəb-i Kübraya əmoğlu. Gülsüm o gün qövmü cəfakarı görübdür, bir pərdəli sözdür dəri divarı görübdür. Görməzdi vəli qanlı o mismarı görübdür, od vurdu o mismar gül-i zibaya əmoğlu. Axırda Hüseyni ayırarsan qucağımdan, qoymazsan öpə xırda dodaqlar ayağımdan. Vallahi xəcalət çəkirəm öz uşağımdan. Bir gün gedəcək qan dolu səhraya əmoğlu. Hər gün gecə xiftən namazın vəxti çatanda, məzlum Hüseynim yuxu bəhrində batanda, bir kuzə su qoysun başı üstündə yatanda, tapşır bu sözü Fizzəyə, Əsmayə əmoğlu. Tapşır bu sözü Fizzəyə, Əsmayə əmoğlu.